düşmən Mingə çevirə raket zərbəsi indirib. Bununla bağlı Twitter hesabında Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev paylaşım edib. Ermənistanın Azərbaycanlı mülki şəxslərə qarşı dövlət terroru davam edir. Bu barədə Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev özünün Twitter hesabındakı paylaşımında bildirib. Bir neçə dəqiqə əvvəl Ermənistan Silahlı Qüvvələri Azərbaycanın Mingəçevir sənaye şəhərinə qarşı raket hücumu təşkil etdi. Mingəçevirdə su anbarı və əsas elektrik stansiyası var. Çarəsizliyin barbar ifadəsi.